Maliyyə girdabında boğulan Yunanistandan da xəbərimiz var. Yunanistanın aqibəti ilə bağlı Brüsseldə Avrozona Maliyyə Nazirlərinin toplantısında hər hansı bir nəticə əldə olunmayıb. Yeni maliyyə tranşının ayrılıb-ayrılmayacağı ətrafında müzakirələr davam etdirilir. Bundan da başqa Avrozonadan kənarlaşmaq təhlükəsi ilə üzləşən Yunanistan solçu hökumətin sonda maliyyə islahatları ilə bağlı planını qəbul etməsə ölkədə yaşayan təqaüdçülərin vəziyyətini acınacaqlı hala salıb və onları məyus edib. Yunanistan hökuməti isə bankların iyulun 13-nə qədər bağlı qalacağını bəyan edib. Əlavə dəyər vergisinin artırılması, bir sıra dövlət xərclərinin, həmçinin təqaüdlərin ixtisarını nəzərdə tutan sənəd Yunan parlamentində nəhayət ki, qəbul olunub. Rəsmi Afinanın uzun müddət qəbul etmək istəmədiyi, lakin Avropa liderlərinin israrlı şəkildə tələb etdiyi qanun layihəsinin lehinə 251 deputat səs verib. Yalnız 32 millət vəkili bu qanun layihəsi ilə razılaşmayıb. Yeni qanunun parlamentdə qəbulu isə əhalinin narazılığına səbəb olub. Pensiyanı daha bundan artıq ixtisar edə bilməzlər. Mən yaşa görə aldığım təqaüdlə nəvəmi saxlayıram. Baş nazir də onu ixtisar etsə, nəvəmə yeməyə ərzaq ala bilməyəcəm. Tsipras bütün bunları yaxşı başa düşür. Baş verənlər fonunda kapitala olan dövlət nəzarəti ölkədə alış-verişin kəskin şəkildə zəifləməsinə təsir edib. Afinada fəaliyyət göstərən kiçik sahibkarlar əmin edir ki, gəlirlərinin 70%-ini itirirlər. Yerli sakinlərsə zəruri olmayan əşyalara və yerlərə pul xərcləmirlər. Bəzi ticarət obyektləri hələ də kredit kartlarla xidmət göstərsə də, Yunanlar maksimum qənaətçil olub. Əhali bankomatlar qarşısında növbələrə duraraq hər gün icazə verilən məbləğ həddində nəqd pul çıxarırlar. Bu isə bankları iflasa aparır. Bu arada Avrogrup yeni islahatlar paketi qəbul edən rəsmi Afinanın dövlət borcu probleminin həlli üçün təqdim etdiyi yeni təklifləri nəzərdən keçirir. Danışıqlar çox çətin və gərgin şəraitdə aparılır. Avrozona nazirləri göstəriləcək güzəştlərin müqabilində rəsmi Afinadan əmək bazarında və digər sahələrdə sərt islahatlara dair verilən vədləri həqiqətən yerinə yetiriləcəyi üçün spesifik zəmanətlər istəyir. Üçüncü maliyyə yardımının məbləği ətrafında ciddi ixtilaflar olsa da, bütün rəsmilər bir nüansla razılaşır. Gündəmə çıxarılan məsələ təkcə Yunanistanın gələcəyini deyil, həm də vahid valyuta zonasının aqibətini müəyyən edəcək.